artık bin teşkilatın imamideki monitoringini aparıp reisi vermeyenleştirmişim. Ben bunların hepsini kısa bir zamanda görmüşüm. Torpağın bütün dayak mentegelerinin torpak reislerini aparmışım. Teşkilatçılar işlerinin üstünde öyle ki güya ki Ramiz Beytev'in rehberliğiyle Elton Memmedov Xızı'da milyonlar titirip satacak. Keçmiş millət vəkili, sabiq nəqliyyat naziri Ziya Məmmədovun qardaşı Elton Məmmədov Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin iclasında qurumda baş verən ağır cinayət hadisələrindən danışıb. Bu barədə Kanal 13 bakupost.az istinadən xəbər verir. Bununla bağlı yayılan səs yazısından görünür ki, Elton Məmmədovun işdən çıxarılması ilə bağlı təşkil olan iclasda son çıxışı zamanı o müəyyən faktları açıqlayıb. Bildirib ki, Azərbaycan Milli Elmlər Akademiyasında ciddi qanun pozuntuları baş verib. İşlədiyi müddətdə qanunsuzluqların qarşısını almağa çalışsa da buna tam müvəffəq ola bilməyib. Elton Məmmədov qeyd edib ki, alimlər üçün olan Azərbaycan Milli Elmlər Akademiyasının torpaq təyinatları dəyişdirilib və ya ayrı-ayrı adamlara satılıb. Çıxışdan sonra Ramiz Mehdiyev isə əlavə edib ki, qeyd olunan məsələlər həqiqətə uyğundur. Sözü gedən səs yazısını sizə təqdim edirik. Artıq bir təşkilatın imamideki monitoringini aparıb reisi verməyənləşdirmişik. Ben bunların hepsini kısa bir zamanda görmüşüm. Torpağın bütün dayak mentegelerinin torpak reislerini aparmışım. Teşkilatçılar işlerinin üstünde öyle ki, güya ki Ramiz Beytev'in rehberliğiyle Elton Memmedov Xızı'da milyonlar titirip satacak. 322 nefere devlet kanunu pozarak Milli Elmlər Akademiyası rəyasət heyətinin kararıyla torpaq veribdi. Devlet təyinatı kalıp bir tarafta götür fərdi bağçılıq ve bostançılıq yaradıklar. Niye? Sual olur. Niye? Yaxşı, bugün indi Elton Məmmədov gəlibsə, ben sizlere söz vermişim ki, size baş ucalığı getiren işler göreceğim. Utançlıq getiren yok. Ve devletime. Ve ona da kanunla gelmişim, rehberime demişim ki, benim boynumda da 120 ərzə daxil olubdur. Bir sotta olsa ben oradan torpaq kimesi vermek niyetimde değilim. Çünkü bu kanun pozuntusudur. Yaxşı, gəlir, mən de onda verirdim başkaları kimi, gəlib sabah sizin yanınızda qızarıydım. Eğer məni bu barədə kimsə qıraqdan götürmürsə və bugün bura istər kadrda, istər digər məsələ dikte edilsə, mən çox təəssüf edirəm. Hər birinizdən bir daha üzr istəyərək, mən ərzəmi yazmışam, ərzədə də bir neçə səbəbini yazmışam, nə üçün mən deyək ki, məzuniyyətdən sonra gedəcəyim. Elə qəbul eləsəz, onda o rəyasət heyətini mən məqbul hesab edirəm. Böyük hörmətlə yanaşıram qərarınıza. Dikkatinizə görə təşəkkür edirəm. Amma çox təəssüf edirəm. Ki sizlərdən, rəhbərliyinizdən bir yerdə mən özümdə olan insan resursunu dövlət quruluşuna və dövlətçiliyin bu sahəsinə axıra qədər tətbiq edə bilmədim. Çox təəssüf edirəm. Sağ olun. Sağ olun. Elton müəllim qaldırdığı məsələ nəsin? Elton müəllim qaldırdığı məsələlər həqiqətə uyğundur. Bunu biz nəzər almalıyıq. Uzun müddət bu söhbətlər olubdur. Və mənə də məlumat verib, öz fikrini söyləyibdir. Və deyə bilərəm ki, bu ki məlumat verdi rəyasət heyətinin üzvlərinə, bunların hamısı həqiqətlə bağlıdır. Həqiqət olunur. Digər tərəfdən Elton müəllim professordur, elm adamıdır. Güman edirəm ki, elm onun üçün bağlı yol deyil. Bu da biz nəzər almalıyıq. Elton müəllim çox sağ ol, təşəkkür edirəm. Minnətdarım. Sağ ol. Sağ ol. Eğer başka sözünüz yoksa, rəyasət heyətinin üzvləri, onda Elton müəllimi yola sala bilərik.